Salam, hər vaxtınız xeyir olsun, dəyərli müəllimlər. Mən Nurlani Muradova. Texnologiya 9-cu sinif 22-ci mövzunun izahı ilə tanış olaq. Geyimin bərpa edilməsi. Demək, insan geyimsiz həyatını təsəvvür eləyə bilməz. Geyim insanı gözəlləşdirir, onu soyuqdan və istidən qoruyur, eyni zamanda bədənin qüsurlarını gizlədir. Və insan gəzməyə gedəndə, işə gedəndə, istənilən yerə gedəndə geyimdən istifadə edir. Geyindiyiniz paltarların uzun müddətli istifadəsi üçünsə onlara düzgün qulluq etmək lazımdır. Geyimin uzun ömürlülüyü əsasən insanın səliqəli olmasından asılıdır. Lakin sahibi nə qədər səliqəli olsa da, bəzən paltarın tikişi sökülə, ehtiyatsızlıqdan cırıla və ya uzun müddətli istifadə nəticəsində sürtülüb yırtıla bilər. Və bu qüsurları aradan qaldırmağı insan özü bacarmalıdır ki, həmin geyimlər istifadəyə yararlı olsun. Geyimdə rast gəlinən qüsurlar ən çox qolların dirsək, şalvarın ətək və diz hissələri, ciblərin kənarları bu hissələrdə yaranır, çünki onlar mexaniki təsirə məruz qalır. Hər bir halda geyim çox səliqə və keyfiyyətlə bərpa edilməlidir. Bunun üçün geyimin bərpa edilməsinin üsullarını bilməliyik. Görək hansı üsullarla geyim bərpa edilə bilər. Əgər paltarda yaranan yarıq kiçikdirsə, onu gözəmək üsulundan istifadə etməklə bərpa etmək olar. Nə cür yerinə yetirilir? Bu deməli gözəmə ilə bərpadır. Yarığın kənarlarını kəsib, kontur üzrə bir neçə cərgə düz sırıqla tikir və sapları bir-birinə keçirərək əvvəlcə düzünə, sonra isə çəpinə istiqamətdə doldururlar. Görürsüz, bu tikişdə əvvəlcə kənarlarından demək düz sırıqla tikiş tikilir və saplar bir-birinə keçirilərək, müəllimlər, əvvəlcə düzünə, sonra isə çəpinə istiqamətdə doldurulur. Yəni əriş və arğac saplarının istiqamətində doldurulur ki, parça daha doğrusu əvvəlki toxunuşunu bərpa edə bilsin. Sonra bədii gözəmə. Bədii gözəmə nədir? Geyimin bərpasının xüsusi, çox zəhmət tələb edən və olduqca zərif bir növüdür. Çətin sənət olduğu üçün bədii gözəməni bacaran mütəxəssislər azdır. Geyimin əli ilə gözəməsi zamanı usta parçanın zədələnmiş fraqmentini yenidən yaradır və bərpa edilən parçaya tam uyğun gələn saplardan istifadə edilməlidir bunun üçün. Belə sapları tapmaq qeyri-mümkündürsə, onda paltarın gözə görünməyən hissəsindən götürülür, yəni görünməyən hissəsindən bir hissəsi götürülür və parçanın rəngi, teksturası və eyni zamanda cizgi elementləri bərpa edilir. Zədələnmiş geyimin gözəməsini yalnız gözəməçi usta yerinə yetirə bilər. Geyimin zədələnməsindən xəbəri olmayan insan nə qədər diqqətlə baxsa, mahir gözəməçi ustanın işini ayırd edə bilməz. Görürsüz, bu zədələnmiş geyimdir. Bu isə bədii gözəmə ilə bərpa edilmiş geyimdir. Heç bir qüsur, yəni qüsurun izi bilinmir. Sonra gəldik. Geyimin cırılmış yaxud da deşilmiş hissəsi çox böyükdürsə və bu zaman deməli gözəmə ilə bərpa qeyri-mümkündür. Zədələnmiş hissəyə yamaq salmaq lazımdır. Yamaklar həm alta, həm də üstə salınmış olur. İki yerə salınır. Yəni eyni zamanda yox. Alta və üstə salınmış yamaq növləri var. Yamağın cizgi elementləri və sapın düzünə istiqaməti məmulatın parçasında olduğu kimi olmalıdır. Alta salınan yamaklardan o zaman istifadə edilir ki, cırılmış hissə o qədər də iri olmur və onu altdan bərpa etmək mümkündür. Bəzən parçanın cırılması elə yerdən baş verir ki, bu zaman ona altdan yamaq salmaq olmur. Yəni altdan yamaq salındığı zaman məmulatın bayırdan görünüşü korlana bilir. Belə hallarda üstdən salınmış yamaqlardan istifadə edilir. Belə yamağın forma və rəngi bərpaçı ustanın şəxsi istəyinə görə seçilir. Bəzən insanın uzun müddət geyindiyi sevimli paltarı elə yerdən cırılır ki, tullamaq, yəni onu tikmək mümkün olmur, tullamağa da əli gəlmir. Yaxud da demək məcburiyyət yaradır həmin geyimi geyinmək. Əsl sənətkar hər iki problemin öhdəsindən asanlıqla gələ bilər. Paltarın yamaqlarla bərpasını mağazadan alınmış aplikasiyalarla da yerinə yetirmək olar. Aplikasiya əl iynələri ilə yerinə yetirildikdə məmulata xırda, çəpinə sırıqlarla tikilir. Geyimin bəzədilməsi üçün isə termik aplikasiyadan istifadə edilir.
Termik applikasiya tərs tərəfdəki yapışqanlı qatın hesabına istənilən səthə qaynar ütü ilə yapışdırılır. Termik applikasiya müxtəlif ölçülərdə olur və arzudan asılı olaraq cürbəcür təsvirləri əks etdirə bilər. Demək müəllimlər, biz nə öyrəndik? Geyimin bərpasının üsulları: gözəmə, bədii gözəmə, yamaq salma və applikasiya kimi üsullardan istifadə etməklə geyimlər bərpa edilə bilər.